Azərbaycanın İrandakı səfirliyinə edilən terror hücumu nəticəsində şəhid olan baş leytenant Orxan Əsgərovla vida mərasimi keçirilib. İnsanlar Orxan Əsgərovun vaxtilə yaşadığı ünvana axın edib, şəhidə ehtiramlarını bildiriblər. Daha sonra Azərbaycanın İrandakı səfirliyinə edilən terror hücumu nəticəsində şəhid olan baş leytenant Orxan Əsgərov 2-ci Şəhidlər Xiyabanında dəfn edilib. Dəfn mərasimində dövlət rəsmiləri və ictimaiyyət nümayəndələri iştirak edib. Orxan Əsgərovun xatirəsinə ehtiram əlaməti olaraq 3 dəfə yayılım ateşi açılıb. Əlbəttə, yenə deyirəm, bu qürur mənbəyidir. Biz fəxr edirik. Mən bu binada oluram. Orxan balamız olan binada yaşayıram. Şəhidlik ümumiyyətlə vətən torpağının qorunması uğrunda insan canını fəda edirsə bu şəhiddir. Və xarici ölkə ərazisində olan səfirliklərimiz Azərbaycan ərazisidir. Ona görə də bu igidimizi torpağımızı qorumaq uğrunda şəhadətdə qovuşdu. Ona görə də dua edirik ki, Allah qatında ən uca məqamlara çatsın. İstənilən halda bu terror hadisəsidir. Kaş bu olmayardı. Çünki bu, bir daha deyirəm, qonşumuzun bizə qarşı etdiyi bu hərəkət bağışlanmaz hərəkət deyil. Yəni biz başqa yerdə bu hərəkəti görə bilərdik. Ancaq başımıza gələ bilərdi. Ancaq İranda başımıza gəlməsi yaxşı hal deyil. Bu bizi üzür və mən düşünürəm ki, nə tarix onlara bu səhvi bağışlayacaq, nə Azərbaycan dövləti, nə də Azərbaycanı sevənlər. Yəni gecə tezi şəhidimizin qisası alınacaqdır və bu baş vermiş hadisəyə görə də onlar peşman olacaqlar. Şəhid olmuş xəbərini mən işdən belə kompüterdən gedib belə xəbərləri oxudum, özüm oxudum. Mənə də çox çətin oldu, çox. Azərbaycanın Tehrandakı səfirliyinə qarşı törədilən terror aktı zamanı şəhidlik zirvəsinə ucalan Orxan Əsgərov Bakı şəhəri 2-ci Fəxri Xiyabanda son mənzilə yola salındı. Allah rəhmət eləsin. Cəmilə Nəsirqızı, Qurban Vidadəoğlu, Elgiz Abdurrahmanov, Dünya TV.